hoş gördük baş verenlere kısa nezer salak. 70. yılların nostaljisi metroda retro vagonlar. Beşeriyenin sonuna az kalmış sivil hobi. Stomatolojikleri yerlerden neye dikkat etmeliyiz? Azerbaycan şahmatçıları Avrupa çıktı. Hoş haberle başlayalım. Azerbaycan'ın kişi şahmatçılarından ibaret yılması Avrupa çıktı. Sonuncu 9. turda Azerbaycan ve Ukrayna yarımadası arasında oyun 2-2 hesabıyla başa çattı. Beləliklə şahmatçılarımız turniri 14 xalla başa vurdu. Rusya da Almanya'nı məğlub edərək xallarını 14-ə çatdırdı. Beləliklə əlavə əmsalların cəminə görə ikunda Azerbaycan yarımadası turnir cədvəlində 1-ci yeri tutdu. 2-ci yerdə Rusya yarımadası, 3-cü pillədə isə Ukrayna komandası qərarlaşdı. Ölkə prezidenti İlham Əliyevin sərəncamına əsasən komandamızın Avropa çempionu olması və Azərbaycan şahmatının inkişafındakı xidmətləri nəzərə alınaraq, Azərbaycan Şahmat Federasiyasına 2017-ci il dövlət büdcəsində nəzərdə tutulmuş prezidentin ehtiyat fondundan 1 milyon manat ayrıldı. Bakı metrosunun 50 illik yubileyi ilə əlaqədar metropolitendə istismar edilmiş retro vagonların bərpadan sonra təqdimat oldu. Metropoliten sözcüsü Nəsimin Paşayevin sözlərinə görə əsas məqsəd sərnişinlərə nostalji hisslər yaşatmaqdır. Qatarlar xəttə buraxılmayıb, tam restorasiya edildikdən sonra onların hələ də sürətlərində problem var. Amma gəncliyinə boylanmaq istəyənlər yaxud da keçmişi gənc baxışla görmək istəyənlər içəri şəhər metro stansiyasına baş çəkə bilərlər. Bizim əməkdaşımız da yerin altında keçmişə qayıtdı. Bu günlərdə metronun içəri şəhər stansiyasına gələnlər özlərini illər əvvəlki Bakı Soveti stansiyasında hiss edirdilər. Səbəb gördüyünüz bu qatarların yenidən platformada görünməsidir. 50 il bundan qabaq qatarlar Bakı Soveti, indiki içəri şəhər stansiyasından məhz bu qatarlarla Nərmanov stansiyasına doğru hərəkət edib. Ab hava təsvir olunmazdı, sərnişinlərin təəssüratları izah olunmazdı. Sanki hər tərəfdən nostalji qoxusu gəlir. Bu qatarlar bizə keçmişi xatırladır, gənclik illərini xatırladır. Keçən illəri xatırladır. Gənclik illərim, tələbəli illərim, o Bakının, köhnə Bakının yadıma saldı, içəri şəhər, bütün gəncliyim, hamısı yadıma düşdü oxudum. Bu mənzərəni Bakı metropoliteninin rəhbərliyi yaradıb. Məqsəd də elə sərnişinlərə nostalji hisslər yaşatmaqdır. Vagonun hər biri ayrı-ayrı illərdə istehsal olunub. Yəni bir dənəsi 34-cü illərdə, yəni 30-cu illərdə at fili vagonlar adlanıb. Digər vagonlar isə qeyd fili vagonlardır ki, o 40-cı illərdə istehsal olunub. Və növbəti vagonumuz isə 7 fili vagonlar adlanır. O vagonlar da 70-ci illərdə istehsal olunub. Hər gün minlərlə vətəndaşın dadına çatan, uzaq yolunu yaxın edən metronun 50 yaşı tamam oldu. Bu stansiyada ilk qatar səsləri 1967-ci il, noyabrın 6-sında eşidildi. O vaxt 5 stansiya vardı. Qeyd olduğu kimi Bakı Soveti, indiki İçəri şəhər, Sahil, 28 may, hansı ki o vaxt 28 aprel adlanırdı, Gənclik və Nərimanov. Tərəqqi medalı ilə mükafatlandırılan, 45 ilin maşinisti olan Heybət Hüseynov böyük təcrübəsinə baxmayaraq, bu vagonları gördükdə həyəcanlanırdı. 1972-ci ilin bu günündə mən birinci dəfə qatara əyləşib qatarın idarə etmə sükanı arxasında oturanda sözsüz ki, həyəcan da var idi, amma sevinç də var idi. Hüseynov deyir ki, texnoloji yeniliklər metropolitenə də təsirsiz ötüşməyib. Bugün əməkdaşlar üçün iş əvvəlki illərlə nisbətdə daha asandı. Vagon parkı yenilənib, yeni vagonlar alınır. Estetik, təhlükəsiz baxımdan, vagonların texniki sazlığı baxımından dəyişiklik çoxdur, inkişaf çoxdur. Gördüyünüz bu vagonlar bir neçə gün ərzində İçəri şəhər stansiyasında olacaq. İstənilən vaxt hamı gedib baxa, şəkil çəkdirə bilər. İstismar müddətlərini bitirmələrdən baxmayaraq, vagonların əla vəziyyətə gətirilməsi üçün metropoliten əməkdaşları çox çalışıblar. Vagonları istehsal olduğu eyni vəziyyətə, o orijinallığı qorunmaq şərti ilə bərpa eləmişik. Onlarda təmir rekonstruksiya işləri aparılıb. İstər rəngləri, istər oturacaqları, istər işıqlandırılması, hətta belə deyim ki, mühərrik və elektrik bütün avadanlıqları ilk əvvəlki vəziyyətinə gətirilib. Metropoliten rəsmisi Nəsim Paşayev həmçinin bildirdi ki, bu vagonlar xəttə də buraxıla bilər. Lakin bu barədə hələ tam qərar verilməyib. Səbəb isə onların sürətinin indiki qatarlarla müqayisədə az olması və buna görə intervalda yarana biləcək problemlərdir.
ehtiyaclar var. Bakı Nəqliyyat Agentliyi bu problemin həlli olunması istiqamətində bir neçə qurumla, o cümlədən Azərbaycan Dəmir Yolları və Bakı Metropoliteni ilə sıx əməkdaşlıq edir. Bu barədə Bakı Nəqliyyat Agentliyinin baş direktoru Vüsal Kərimli bildirib. Onun sözlərinə görə əsas məqsəd sərnişin axını ictimai nəqliyyata yönəltməkdir. Tam təsdiq olunmasa da gələcək planlarımızda var. Bakı və Sumqayıt arasında metrobus xəttinin açılışıdır. Bildiyiniz kimi, metrobus xətti elə bir xəttdir ki, burada başqa nəqliyyat vasitələri daxil ola bilmir deyə baş direktor vurğulayıb. Paytaxtda daimi yaşayış yeri olmayan 18 yaşdan yuxarı şəxslər və baxımsız, kimsəsiz və sosial təhlükəli vəziyyətdə olan uşaqlar üçün yeni sığınacaq yaradılıb. Zabrat qəsəbəsində yerləşən bina iki əsas korpusdan ibarətdir. Birinci korpusda 18 yaşdan yuxarı şəxslər, ikinci korpusda isə uşaqlar yerləşdiriləcək. Hər hansı bir şəxs və yaxud da ki, uşağın mərkəzdə yerləşdirilməsi üçün daxili işlər və yerli icra hakimiyyəti orqanlarına bələdiyələrə müraciət olunmalıdır. Sığınacağa qəbul olunan şəxslər ilk növbədə tibbi müayinədən keçirilir, onlara bir neçə asan peşə öyrədilir. Müəyyən dərslər keçirilir. Böyüklər sığınacaqda 180 gün, 18 yaşdan aşağı vətəndaşlarımız isə 90 gün qala bilər. Mərkəzlər sinif otaqları, dərsliklər, musiqi klubları, qapalı və açıq idman zalı, kompüter və təmiz inventar otaqları, həmçinin kitabxana da fəaliyyət göstərir. İcbari tibbi sığortanın pilot layihəsi tam sürətlə davam edir. Sığortaya əsasən 1829 xidmət üzrə fəaliyyət bütün əhali təbəqələrini əhatə edəcək. Ən önəmlisi isə sığorta sayəsində keyfiyyətli həkim xidməti təqdim olunacaq. Pilot layihəsinin bitməli 3 ay qalıb İcbari tibbi sığorta üzrə Dövlət Agentliyinin şöbə müdürü Qurban Qurbanov ilkin nəticələrə dair ekskluziv müsahibəsində bizim proqramda. Pilot layihə artıq bir ilə yaxındır, 9 ayda Mingəçər və Yevlax ərazisində tətbiq olunur. Pilot layihənin tətbiqi ilə həm tibbi xidmətin keyfiyyətində, həm xəstəxanaların təminatında, təşkilatında, həm xəstələrin aldığı xidmətlərin keyfiyyətinin artırılmasında bir sıra dəyişikliklər oldu, müsbət olur. Və bu nəticədə də əhali, həmin ərazidə yaşayan əhali tibbi xidmətləri daha keyfiyyətli, daha yüksək səviyyədə almağa başladı. Stasionar müalicə alan sığortalılarımız artıq tam dərman təchizatı ilə təmin olunur. Avadanlıqlar, bir sıra avadanlıqlar yenidən alınır, bir sıra avadanlıqların xidmət keyfiyyəti, bir sıra xidmətlərin keyfiyyəti artırılıb. 1829 tibbi xidmət var. Və bura böyük əməliyyatlar daxildir, bura hər bir laborator analizlər daxildir ki, yəni artıq biz orada bütün xidmətləri bir orqan transplantasiyasından başqa və kosmetoloji və estetik defektlərin aradan qaldırılmasından başqa, demək olar ki, bütün xidmətləri və dövlət proqramları ilə əhatə olunan xidmətlərdən başqa bütün xidmətləri əhatə etmiş. İki çox yaxın müddətdə də digər əraziləri əhatə eləyəcək və bu da həm sığorta haqqının yığımını sürətləndirəcək, həm də tibbi xidmətlərin bütün əhalidə eyni keyfiyyətdə, eyni səviyyədə olmasını təmin etməncə köməkdə olacaq. Əgər insan daha çox maaş alırsa, bu sığorta haqqını ödəyir və imkansız əhali bu xidmətlərdən tibbi xidmətləri əldə edə bilir və bu da həmrəylik prinsipinə əsaslanan prinsipdir. Və burada da sahə həkimi prinsipini biz Yevlax və Mingəçevirdə ailə həkimliyinə dəyişdik və bir sıra təlimlər təşkil etdi, həkimlərin orta tibbişçilərinin yetişməsi ilə məşğul oldu. Bu, minimum 10 ilə yaxın bir vaxt alacaq ki, bütün Respublika üzrə ailə həkimliyi tam şəkildə qurulsun. Və bunun üçün də bizim səylərimiz ondan ibarət ki, xaricdən mütəxəssislər cəlb edir və daxildə olan kifayət qədər savadlı həkimlərimiz var ki, bu xidmətləri əhaliyə yüksək səviyyədə təqdim edə bilərlər. Şəkildəki Singapurlu uçağın dotanın yaşı 20 deyil, tam 51-dir. İnstagram fenomeninə çevrilən fotoqrafın 220 min izləyicisi var. O hər gün səhər tezdən çimir, bir toyuq yer və daim idmanla məşğul olur. Bax, bu qədər asan olsaydı nə vardı ki? Twitter mümkün olan yazı işarələrini 140-dan 280-ə qədər artırdı. Sosial şəbəkənin baş ofisində əmindirlər ki, bu istifadəçilərə fikirlərini daha rahat çatdırmaqdan imkan yaradır. Çin, Yapon və Koreya dillərindən başqa bu yenilik bütün dillərə şamil edildi. Çünki bu dillərdə informasiyanın çatdırılması üçün daha az işarəyə ehtiyac olur. Alman dili ilə isə problem yarandı. Çünki bu
ikincisi də işarələr daha çox istifadə olunur. Məsəl üçün, çıx hərfini yazmaq üçün 4 işarəyə ehtiyac var. Məlumata görə, yer üzündə 330 milyon insan ayda ən az bir dəfə Twitterdən istifadə edir. Qadınlar təhlükəlidir, xüsusən də ərləri yatanda Qətərdən İndoneziyaya uçan təyyarə bir xanımın əri ilə davası ucbatından Hindistana təcili eniş edib. Bu xanım yanında yatan həyat yoldaşının telefonunu onun barmaq izi ilə açıb. Telefonda ərinin bir başqa qadınla əlaqədə olduğunu görən xanım yoldaşının ona xəyanət etdiyini bilib və onu vurmağa başlayıb. Əsəbi qadını sakitləşdirə bilməyincə təyyarə məcburi Hindistana eniş edib. İranlı ciddi mübahisə zamanı yanlarında oturan uşaqları ilə birlikdə Hindistanda təyyarədən indirilib, daha sonra təyyarə İndoneziyaya doğru hərəkət edib. Qadının əsəbi keçdikdən sonra üçlük Qətərə geri gedən təyyarəyə minib. Xatırladaq ki, daha öncə Hindli bir millət vəkili təyyarədəki davranışına görə ölkədəki bütün uçuşlardan müəyyən müddətdə qədər məhrum edilmişdir. Britaniyalı alim Stephen Hawking bəyan edib ki, bəşəriyyət 2600-cü ilə qədər məhv olacaq. Fizik Pekində keçirilən sammitin iştirakçıları ilə video bağlantı zamanı bildirib ki, insanların sayının çoxalması və enerji istifadəsinin artması səbəbindən yer kürəsi alovlu şara dönəcək. Alim insanları yaşayış üçün yararlı digər planetlərə taparaq fəlakətdən qurtulmağa çağırıb. Son zamanlar Stephen Hawking heç ümid verici fikirlər səsləndirmir. Amma hələlik burada, yer kürəsində həkən sağlamlığımıza diqqət edirməliyik. Xüsusən də dişlərimizə onların həm sağlamlığı, həm də ki, gözəlliyi önəmlidir. İldə 1-2 dəfə profilaktik üçün stomatologa gedirik. Bəs dişçi də nəyə diqqət etməliyik bu barədə əməkdaşımızın reportajında? Aha, tapdım, bu saat. Çək mənim kişimi. İndi çox nadir hallarda diş kabinetlərindən belə səs gəlir. Müasir texnologiyaların inkişafı həyatımızın hər sahəsində özünü göstərir. Səhiyyə sahəsində də nə çox eşitmişik ağrısız, qansız əməliyyatlar. Sağlam gülüş, sağlam təbəssümdə də deyirlər. Ancaq proses nə qədər asanlaşsa da, bəzi problemlər özünü göstərir. Pasientləri həkim-stomatoloqların peşəkarlıq səviyyəsi, həkimə inamsızlıq və ən vacibi isə onun nə dərəcədə təmiz şəraitdə işləməsi narahat edir. Bugün fəaliyyət göstərən stomatoloji kabinetlərin bəzilərində hökm sürən antigigiyena, sterilizasiya problemi bu barədə ciddi düşünməyə əsas verir. Stomatoloji kabinetlərdə qan vasitəsilə yayılan hepatit B və hepatit C həkimlə yanaşı digər sağlam insanların da həyatını təhlükə altına alır. Sterilizasiya məsələsi tibbin bütün sahələrində olduğu kimi, stomatologiyada da alətlərin təmizliyini vacib amil edir. Stomatoloq Raman Məhərramov çalışma otağında xırda alətlərə qədər bütün əşyaların steril standartlara cavab verməsinin vacibliyini vurğuluyor. İşlədiyimiz otaqda hətta pol antibakterial linoleumlə döşənməlidir. Cərrahi əgər bir prosedurlar həmən otaqda aparılırsa, həmən otaqda bakterisit lampaları olmalıdır. Daşına bilinməyəcək avadanlıqları biz dezinfeksiya edici məhlullarda yaxşıca təmizlətdirməliyik, yəni təmizlənilməlidir. Alətlərin təmizliyi xüsusi otaqda bir neçə mərhələlərdə aparılır. Bununla da bakteriyaların 95%-i məhv olmuş sayılır. Alətlər yaxşı yuyulduqdan sonra dezinfeksiya edici məhlulda saxlanılır. Daha sonra isə xüsusi indikatorlu paketlərlə ultrasəs aparatına yerləşdirilir. Həmin paketin üzərindəki indikatorun rəngini dəyişməsindən sonra alət tam steril hesab olunur. Təəssüflər olsun ki, əhalinin bu barədə məlumatlılığı həddən artıq zəifdir. Bəzi vətəndaşlar sterilizasiyanın necə aparıldığını bilsələr də diş həkiminə bu barədə sual verməyə ayıb sayırlar. Pasientlər özləri müraciət elədiyi klinikalara, həkimlərdən haqqı çatır ki, onlardan tələb etsin ki, alətləri hansı şəraitdə, hansı şəkildə steril edirlər. Yəni, hamı özü öz həkimi, birinci növbədə özü öz həkimi olmalıdır. Mariflənməlidir ki, sabahsı günü o cür fəsadından özləri də üzləşməsinlər. Buna görə də getdiyi klinikalarda həkimlərdən bunu tələb eləməlidir. Statistikaya görə hər il dünyada 50 milyon insan hepatit C-yə yoluxur. Bunlardan 1,5 milyonu ölümlə nəticələnir. Odur ki, diş çıxartdığım yerdə xəstəlik tapdım sözünü deməmək üçün həm özümüz, həm də stomatoloqlar son dərəcə ehtiyatlı olmalıdır. Bakıda baş verən yol nəqliyyat hadisəsi zamanı bir ananın etdikləri diqqət mərkəzində oldu. Avtosfer AS saytının yaydığı məlumata görə yüksək sürətlə hərəkət edən bir avtomobil işıqforun qırmızı
işığında hərəkəti davam etdirir. Bu zaman sağdan gələn digər avtomobillə toqquşur. Hər iki avtomobilin ön tərəfi əzərək yararsız hala düşür. Hər iki avtomobildən insanların sağ-salamat yerə düşdüyünü aydın görür. Amma bu arada bir məqam da var, o da qəzaya səbəb olan avtomobildən düşən gənc ananın körpə balası üçün etdiyi atdığı addımdır. Digərləri maşından düşüb özünə sağa-sola baxdığı halda həmin qadın arxa qapıdan düşərək maşının o bir tərəfinə keçir və digər sərnişinin qucağında olan körpə balasını qucağına alaraq yolun kənarına gedir. Analıq instinkti özünü qorumaq instinktindən güclüdür. Yollarda ehtiyatlı olun, xüsusən də avtomobildə uşaqlar varsa. Tallinin Şəhər Məclisinin iclasında Mer və 7 vitsi mer təsdiqləndi. Bunların sırasında həm yerlimiz Estonya Yaşılları Partiyasının sədri Züleyxa İsmailova var. Züleyxa İsmailova 1985-ci ildə Tallində anadan olub. Anası Eston, atası Azərbaycanlıdır. Bu atasının vəfatına dək Azərbaycanda yaşayır. Sonra Estonya'ya qayıdır. Züleyxa İsmailovanın iki övladı var. Həyat yoldaşı Yuanas Laks yol tikintisi ilə məşğul olan Trev 2 firmasında iri layihələri satış rehberidir. Ermənistan rejimi yürüttüyü siyasətlə öz vətəndaşlarının gələcəyini əlindən alır. Ən çox da gənclərin, gənclər də ehtiraz edir. İravanda tələbələr hərbi xidmətdən mühlət hüququnun məhdudlaşdırılması ilə əlaqədar ehtiraz aksiyası keçirir. İravan Dövlət Universitetinin qarşısında keçirilən mitingə tələbələr qoşulub və gənclər noyabrın 7-sində ehtiraz günü elan edərək dərsə getməyiblər. Onlar Müdafiə Nazirliyinin hazırladığı hərbçilərin və hərbi xidmətin statusu haqqında qanun layihəsinə ehtiraz edirlər. Tələbələr mühlət olacaq müəllimlər bizə qoşulun şüarlarını səsləndirirlər. Universitetin rəhbərliyi və müəllimlər isə hərbi xidmətdə mühlət hüququnun ləğvini normal sayırlar. Tələbələr oktyabrın 25-də də parlamentin binasının qarşısında hərbçilərin və hərbi xidmətin statusu haqqında qanun layihəsinə etiraz aksiyası keçirmişlər. Yeni qanun layihəsinə görə hətta tələbələr də orduya aparılacaq. Bu vəziyyət 2-ci Dünya müharibəsinin sonundakı Almanya'da olan vəziyyəti yada salır. Yaşına başına baxmayaraq, uşaqların belə orduya cəlb edilməsi insanların yadına düşür. Görünür, Ermənistanda demografik vəziyyət kritik həddinə çatıb ki, tələbələri belə orduya çağırırlar. Birazdan əlində silah tuta bilən insan qalmayacaq, yenə də öz utopik davranışlarından əl çəkmirlər. Turşu mövsümü gəldi, analarımız dadlı dozlu turşuları yan-yana düzdü. Amma elə ailələr var ki, əziyyətsiz hazır turşu alır. Yəni, qarpız qışda isə turşu daha çox zəhərləmələrə səbəb olur. Nəyə diqqət etməliyik? Bu barədə bizim əməkdaşımız öz sujetində danışacaq. Qış vaxtı yağlı yeməklərin əvəzsiz neyməti olan turşular evimizdəki ən ləzzətli qatillərdir. Son zamanlar soyuq aylarda dəm qazı zəhərlənmələri ilə yanaşı turşudan zəhərlənmələrin də sayı artmaqdadır. Bazarlarda hər addım başı istər açıq, istərsə də bankalarda satılan turşular isə təhlükənin miqyasını daha da artırır. Elə bazarda müşahidə aparan zaman da bəlli oldu ki, alıcılar etibar etdikləri satıcıdan qorxmadan, çəkinmədən bu məhsulları rahatlıqla alır. Satıcılar isə satdığı malın keyfiyyətinə tam əminliklərini ifadə edir, yalnız söz üzərində. Hazırlanma şəraiti evdədir, evdə hazırlanır. Yoxlayırlar, anacdan keçirdirlər, icazə verirlər, yəni bizdə hər gün gəlib yoxlayırlar. Deyənə kimi zəhərlənmə faktı olur. Heçsinə. Bu qadından həməşə alver eləyirəm. Çox gözəl belə qabiliyyətli, mədəni, qiymətlər sərf eləyən, çox gözəl. Bu bankaları bu bazara gətirəndə sizdə bir icazə kağızı falan verirlər? Bəli, həkim baxır da burada. Buranın özünün həkimi var, polis həkimi var, özünün həkimi var, baxırlar. Bəli, hamısı nəzarətdən götürürlər, ondan sonra satışa bıraxırlar. Ev şəraitində hazırlanan turşulardan alırsınız bazarda? Xeyr, xeyr. Niyə? Səbəbi nədir? Evdən, rayondan göndərirlər ona görə. Yəni, psixoloji, bəlkə də əslində eyni şeylərdir, buradakılar da eynidir. Burası, yenə deyirəm də, psixoloji olaraq daha dadlı bilirik, ona görə oradan yeyirik. İl ərzində 277 qida zəhərlənməsi faktı aşkarlanıb ki, bunlardan 500-ə yaxın insan zərər çəkib. Aparılan monitorinqlərin nəticəsi onu deməyə əsas verir ki, zəhərlənmə faktına daha çox ev şəraitində hazırlanan turşularda rast gəlinir.
Gigiyena və Epidemiologiya Mərkəzi vətəndaşları belə məhsulları alarkən son dərəcə diqqətli olmağa, xüsusi ayrılmış yerlərdə satılan məhsullara üstünlük verməyə çağırır. Əsasən onlar deməli kimlər tərəfindən hazırlanması, eyni zamanda bunun üzərində müşahidə edici sənədlərin olub-olmaması, bu barədə deməli vətəndaşlarımız maraqlanmalıdır. Yəni açıq formada satılan turşular əlbəttə o qədər qorxulu deyil, lakin qeyd etdiyim kimi konservləşdirilmiş ev şəraitində hazırlanmış pomidor, xiyar bu tutmalar insanların səhhəti üçün çox ziyan verir. Yaxşı yuyulmamış tərəvəz kimyəvi cəhətdən aktiv sirkə ilə bir qabda əsl ölüm mənbəyinə çevrilir. Plastik qabın bir neçə dəfə istifadə edilməsi, turşunun tərkibində olan aşılayıcı maddənin qabın tərkibində olan zəhərli maddəyə qarışması zəhərlənməyə yol açır. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov isə evdə turşu bağlamağa son verməyin vaxtı çatdığını deyir. Əgər istehlakçı belə məhsulları yemək istəyirsə, mütləq bu sahə üzrə ixtisaslaşmış, sənaye üsulu ilə hazırlanan, üzərində etiketi olan məhsulları almalıdır. Əgər istehlakçı şoraba istəyirsə, sənaye üsulu ilə hazırlanmış şorbalarda istifadə etməlidir. Ev şəraitində hazırlanan şorbalar təhlükəlidir və bundan bəlli insanlar kənar olmalıdırlar. Ola bilər 10 il heç bir şey olmasın, bir anda böyük bir ailə, böyük bir insanlar qrupu zəhərlənsin. Bu qorxuludur. Evdar xanımlar hər nə qədər tutduqları məhsulun keyfiyyətinə əminliklə cavab versə də, statistika göz önündədir. Faciə isə gələndə icazə istəmir. Odur ki, mümkün qədər bu məhsullara üstünlük verməməyə, əgər məcburuqsa keyfiyyət standartlarına riayət etməyə çalışaq. Las-Vegasda keçiriləcək Miss Kainat yarışmasına öz təmsilçisini göndərəcək İraqı 27 yaşlı Sara Aydan təmsil edəcək. O, Bağdadda keçirilən gözəllik yarışmasında ikinci yeri tutub. Lakin həmin yarışmanın birincisi evli olduğundan onun tacı əlindən alınıb və nəticədə Las-Vegasa Sara Aydan göndərilib. Qeyd edək ki, İraq sonuncu dəfə Miss Kainat yarışmasında 1972-ci ildə iştirak edib. İndi sizin diqqətinizə həftənin statı, şərhsiz və həmçinin həftənin fotosunu təqdim edirik. Ölkəmizin çox böyük potensialı var. İlk növbədə insan kapitalı. Biz vəsait əsasən insan kapitalına yönətmişik. Ona görə bugün dünya xəritəsində baxanda görürük ki, doğrudan da Azərbaycan uğurlu, sürətli, dayanıqlı inkişaf nümunəsi göstərir. Bu bizi çox sevindirir. Sizin nəzərinizə çatdırmaq gələn həftəyə qədər özünüzdən müqayət olun, sağ olun.